Yaşat fondu yaratmışsınız. Zəng gedirik. Deyirsiniz, birinci müharibədə olmuşunuz, yoxsa ikinci müharibədə? İndi məmurların ağzına bir vurma cədvəli əmələ gəlib. Yenə köhnüyə qaydıram. Bu vətən uğrunda nə nazirin, nə deputatın, nə bələdiyyə sədrinin, nə icra hakimiyyətinin heç bir oğlu döyüşmədi. Bu müharibədə də döyüşmədilər. Qəlimət Səmədov 1-ci Qarabağ müharibəsinin iştirakçısı, 2-ci qrup əlibi. Deyir ki, 1992-93-cü illərdə Laçın qubadlı uğrunda gedən döyüşlərdə iştirak edib. İkinci qrup həllilik vəziyyətinə keçinir. Oğluğu iş tapa bilmir, özünü isə başında olan qälpənin çıxarılması, qaşı və gözü üçün əməliyyat ehtiyacı var. Qərmət Səmədov bildirir ki, illərlə bununla bağlı adiata qurumlara müraciətlər etsə də nəticəsiz qalıb. Təfərruatlar video reportajda. Azərbaycan Respublikasının prezidenti Möhtərm Ali Başkomandan İlham Əliyev cənablarına müraciət edirəm. Müalicəsizliklə bağlı, cərrahi əməliyyatımla bağlı, ağır vəziyyətdə olmağımla bağlı İlham Əliyevə müraciət eləyirəm və bir də oğlumun işinə təminatı ilə bağlı müraciət eləyirəm, cənab prezident. 1990-cı ildən 2021-ci ilə qədər Azərbaycan tarixi əzəliq torpaqları olan Qarabağ uğrunda saysız hesabsız şəhidlər verib. Əskərlərimiz şəhid olub, əsir düşüb, qazi olub, əlil olub, müharibə veteranı olub. Mən də o torpaq uğrunda döyüşən oğlanlardan biriyəm. 92-93-cü illərdə Laçın, Qubadlı uğrunda gedən döyüşlərdə iştirak etmişəm, sağlamlığımı itirmişəm. Laçının Fərazan, Yuxarı Fərazan, Türklər, Suarası, Qızartıdağ Urunda gedən döyüşlərdə iştirak etmişəm. Həmin ki o getdiyiniz Güləbərd kəndindən sağ istiqamətdə çıxanda saydığım kətlərdir. Cənab prezident, mən müalicə ilə bağlı sizə saysız-hesabsız məktublar yazmışam. Bax bu məktublar hamısı sizə yazılan məktublardır. Sizə yazılan məktublardır. Təəssüf ki, dəfələrlə Mingəçevir şəhər mərkəzi xəstəxanasında müalicə olunsam da bu müalicənin tam olunmağı demək deyil. Başımda qälpə var, cərrahi əməliyyat olmalıyam. Məni incidir. Məni ağrıdır. Qaşın qırığı düzəlməlidir. Soy gözə aşmalı göz qoyulmalı, aşmalı protez göz qoyulmalı. Sağ ol, var ol. Təşəkkürümü bildirirəm. İkinci müharibədə olan qazilərin bir qismini göndərdiniz getdi Türkiyədə müalicə olundu, əməliyyat olundu. Sizdən xahiş edirəm məni də Türkiyədə müalicəmə kömək görsədin. Mənim də müalicəmə istər Azərbaycan da olsun bu. Müalicəmə kömək göstərin. Yaşat fondu yaratmısınız. Zəng gəlirik. Deyərsiniz birinci müharibədə olmuşunuz yoxsa ikinci müharibədə? İndi məmurların ağzına bir vurma cədvəli əmələ gəlib. Yenə köhnüyə qaydıram. Səhiyyə nazirlərinin hamısının qəbulunda olmuşam mən. Hamısının. Düz Oqta Şirəliyevə qədər. Hamısının qəbulunda olmuşam. Heç bir problemə kömək eləməyib. Səhiyyə nazirlər, Sosial Müdafiə Nazirləri Əli Nağiyev vaxtında bizə nə kömək olunurdusa, o oydur məhəlicəmizə. Əli Nağiyevdən başqa nə qədər Sər sosial müdafiə naziri olub hamsinə görüşmüşəm. Sahil Babayevinə Mingəçevir şəhərində də görüşmüşəm. Təəssüf ki, mənim müalicəmə heç bir köməkliyi olmayıb. Mingəçevir şəhər xəstəxanasından təzə çıxmışam. Sağ olsun müalicə edən həkimi. Bir kurs müalicə 10 gündür. Yəni müalicənin tam olunması demək deyil. Müalicə edən həkimə təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm. Bu məalicənin tam olunması deyil. Mənim başımdakı qalpə çıxmalıdı. Qaşın qırığı düzəlməliydi. Protez göz qoyulmalıdı. 28 ildir mən 27 ildən çoxdu ki mən gözümdə ağ bindləngə gəzirəm. Binddən sarıq düzəldib gözümə qoyuram, cənab prezident. Bu vətən uğrunda nə nazirin, nə deputatın, nə bələdiyyə sədrinin, nə icra hakimiyyətinin heç birin oğlu döyüşmədi. Bu müharibədə də döyüşmədilər. Sənin ətrafında olanlar milləti yalandan yola verirlər. Səni aldadırlar, cənab prezident. Mənim əməliyatıma icbari tibbi sığortanın gücü çatmır. Yaşat fondu yaratmısan. Yaşat fonduna müraciət eləyirəm. Mənə deyir ki, hələ biz 1-ci müharibə, 2-ci müharibədə olanları müalicə eləyirik. Var yox bir oğlum var. Mən onu işə qoya bilmirəm. Pullu daim yoxdur. Rüşvət verirəm, mən onu işə qoya Ərüşəc verməyə pulum yoxdur, cənab prezident. Yalnız əlilliyəmə görə aldığım pensiya ilə bizə sizin tərəfinizdən verilən təqaüdünə ailə uşağımı dolandırıram. Xahiş edirəm, mənim o da heç dolanışa çatmır, dəva, dərmana gedir hamısı. Kommunal xərcləri gedir hamısı. Cənab prezident, sizdən xahiş edirəm. Çox-çox xahiş edirəm, mehriban xanımlandı Mənim müalicəmə kömək olunsun. Mənim cərrahi əməliyyatıma kömək olunsun. Oğlumun işinin təminatında mənə kömək olunsun.